Avropa, Qərb, Avropa Birliği vesaire vəlaxır deyirik. Ama biz nədənsə bu münaqişənin bitdiyi bir vaxtda, Azərbaycan öz suverenliyini bərpa etdiyi bir vaxtda bu Avropanın bölgədə davamlı sülhün əldə olunmasına tövbə verməyə əvəzinə qarşı tərəfi silahlandırmasını görürük. Oyun böyükdür. Dünənləri də bu Avropa İttifaqının Xaricişlər Nazirlərinin iclası olub və orada da bu Dağlıq Qarabağ dırnaq arasında deyirəm, müzakirə olunub. Eyni zamanda Ermənistanın bundan sonra daha da hərbi baxımdan silahlandırılması. Nə istəyir Qərb Avropa Azərbaycandan? Oyun daha böyükdür. Bu görünən tərəfidir və bu istiqamətdən sadəcə spekulasiya edirlər. Onlar da bilir ki, konflikt bitib və Azərbaycan arasında nə iddia etmək mümkündür, nə Azərbaycanla müharibə aparmaq mümkündür. Əgər müharibə perspektivi Ermənistan üzərindən bu mərhələdə düşünürsə, Azərbaycanın tarixi torpaqları, yəni 1920-ci ildə olan xəritəsini geri qazanmaq və o torpaqları işğaldan azad etmək imkanları olacaq. Məsələ Azərbaycan məsələsi deyil. Məsələ regionda daha böyük proseslərin getdiyinin göstəricisidir. Rusiya ətrafında bir proseslər olacaq, İran ətrafında bir proseslər olacaq. Rusiyanın və İranın olduğu yerdə, hökmən müharibələrin də olduğu yerdə tərəflər hökmən özlərinin mənafilərini necə, hansı yolla müdafiə edəcəklərinin yollarını fikirləşirlər. Bu istiqamətdə regionda şəkilləndirmə ola bilərsə, region müharibə alovuna bürünə bilərsə, Türkiyənin və yaxud da Azərbaycanın həm tarixi torpaqlarını işğaldan azad etmək, həm də Azərbaycanın bugün quru yollar bağladılmış ədalətsiz qaydada 20-ci ildən sonra Azərbaycan torpaqlarının Ermənistana verilməsi nəticəsində Azərbaycanın quru sərhədləri olmayan Naxçıvanla sərhədlərinin açılması məsələsi böyük mənada müharibənin bir elementinə çevrilə bilər və İranla baş verəcək, Rusiya ilə baş verəcək proseslərdə Fransanın və yaxud da Avropa Birliyinin olmadığı yerdə Türkiyənin öz mənafələrini, Azərbaycanın öz mənafələrini ifadə edib də oradan daha çox şey götürmək imkanları var. Söhbət geniş mənada Türkiyənin güclənməsinin qarşısını almaq regionda münaqişələr və müharibələr olacağı təqdirdə və yaxud da region uğrunda mübarizədə Avropa Birliyinin, özəlliklə də Fransanın Avropa Birliyini təmsil edən tərəf kimi Fransanın bu regionuna maraqlarını götürmək, təkcə Ermənistan Azərbaycan münaqişəsində yox, bütövlükdə İranda, Rusiyada baş verəcək hadisələrdə öz maraqlarını götürmək imkanları indidən təftiş olunur və ona hazırlıq gedir. Proses bunun hazırlığıdır əslində. Ermənistan-Azərbaycan münaqişəsi sadəcə olaraq görünən tərəfdir və optimal bəhanədir, belə deyək ki, optimal bəhanədir. Çünki bu optimal bəhanə olmadan niyə silahlandırırsan, niyə regiona girirsən mesajını vermək çox çətindir. Rusiyanın üzərinə hansı ittihamlar gedir? Putinə də bu sualı vermişdilər ki, Fransa da qeyd edir ki, Rusiya Ermənistanın təhlükəsizliyini təmin edə bilmədi, erməniləri müdafiə edə bilmədi və s. Bu bəhanə ilə əslində gələcək münaqişələrdə və yaxud da regionda baş verəcək hadisələrdə Fransanın, özəlliklə də Avropa Birliyinin maraqlarını qorumaq missiyasını Fransa öz üzərinə götürüb və bundan optimal bəhanə kimi istifadə edərək regiona girir.